Salam əziz və hörmətli tamaşaçılar. Bugün biz Şamaxı rayonunun Avaxıl kəndindəyik. Bu kənd öz havası ilə, təbiəti ilə seçilir. Və bizim çəkiliş qrupumuz bura gələndə bir mənzərə ilə rast gəldi ki, burada təmizliklə əlaqədar olan zibil qutuları var kəndin girişində. Bu o deməkdir ki, burada ekologiya təmizliyi, ümumiyyətlə səliqə-səhman kəndin girişindən başlayır. Avaxıl kəndi Avaxıl çayın sahilindədir. Yaşayış məntəqəsinin adı ərazisindəki mineral bulağın adından götürülüb. Kənddə 19-cu əsrə aid məscid binası və hələ tam öyrənilməmiş qədim qəbristanlığı mövcuddur. Kənd dəniz səviyyəsindən 1386 metr hündürlükdə, rayonun inzibati mərkəzi Şamaxı şəhərindən 29 km uzaqlıqda yerləşir. Kənd Avaxıl, kənd inzibati ərazi dairəsinə daxildir. Ev sahiblərinin sayı 85, kənd əhalisi 430 nəfərdir ki, onun da 211 nəfəri kişi, 219 nəfər isə qadınlar təşkil edir. Kənd çox yüksək turizm potensialına malikdir. Keçmiş 3 ildə kənddə 5000 turist gəlmişdi. Kənddə 24 saat elektrik enerjisi verilir. Mən Avaxıl kənd sakini Tarov Haz Məmmədəm. Eyni zamanda gördüyünüz məktəbin coğrafiya müəllimi işləyirəm. Məlumunuz olsun ki, bizim Avaxıl kəndi Baş Qafqaz Sıra dağlarının cənub ətəklərində yerləşir. Bu kənd öz təbiətinə görə Avropanın Avstriya və İsveçrə ölkələrinə təxminən təbiətinə görə o ölkələrlə səsləşə bilən bir kənddir. Kəndin tarixindən nəzər etdikdə, kənddə insanların yaşadığının təxminən 2000-ə yaxın olduğu bizə bəllidir. Bunu kənd ərazisində ev tikilərkən üzə çıxan arxeoloji qazıntılar, maddi mədəniyyət qalıqları isbat edir. Bu faktları isbat edən digər faktlar onlardır ki, kəndi gördüyümüz sağ tərəfdə, bizdən sağ tərəfdə görsənən qədim qəbristanlığı isbat edir. Avaxıl kəndi öz təbiətinə görə insanların diqqətini cəlb edən bir məkandır. Buna görə bu kəndə ildə çoxlu turist axını gəlir. Ölkənin öz vətəndaşları, eləcə də Rusiyadan, Avropadan, hətta İngiltərədən və digər Avropa ölkələrindən bu kəndə gələn turistlər gəlib gedirlər. Onlar bura kəndin gördüyünüz kimi mənzərəsi, ab havası, insan mənzərəsi, təbii panoraması onları bura cəlb edir, gətirir. Kəndimizin, bayaq dediyim kimi, maddi mədəniyyət qalıqları, onun qədimliyini isbat edir. Kəndimiz Axsu çayının mənbəyi hesab olunan Avaxıl çayın sol sahilində yerləşir. Avaxıl sözünün mənşəyi həmin çayın adından götürülmüşdür. Avaxıl sözünün mənası hava axını deməkdir. Yəni burada coğrafi mövqe elədir ki, cənubdan gələn hava axınları şimala məhz buradan arlayıb keçdiyinə görə qədim insanlar burada hava axının, qədim insanlar öz deməli primitiv ağıllarla burada hava axının olduğunu müşahidə etmişlər və buraya hava axın adını vermişlər. Hava axını sözü illər bu keçmiş dilimizə Avaxıl şəklində gəlib çatmışdır. Avaxıl bayaq dediyim kimi öz təbii mənzərəsi ilə, öz bol suları ilə, çoxlu bulaqları ilə seçilən, sayılan, digər kəndlərdən fərqlənən bir kənddir. Qafqaz Sıra dağlarının bayaq qeyd etdiyim kimi cənub ətəklərində yerləşir Avaxıl kəndi. İsveçrənin, Avstriyanın təbiəti ilə həmahəng bir təbiətə malikdir Avaxıl kəndi. Kənddə bayaq dediyim kimi çoxlu qədim qəbirlərin olması, kəndin mərkəzində 1874-cü ildə inşa edilən öz deməli necə deyirlər, əsrarəngizliyi ilə seçilən bir məscid vardır ki, indi gedib onu görəcəksiniz. Kəndimiz son illərdə ölkə prezidentinin, hökumətimizin, dövlətimizin qayğısı ilə tam əhatə olunmuşdur. Yəni burada gözəl infrastruktur yaradılmışdır. Siz gələndə gördünüz, kəndə çəkilən asfalt yolu, kəndə çəkilən qaz, kəndə daim fasiləsiz verilən işıq bu faktları isbat edir və biz sevinirik ki, bizim Avaxıl cəmaatı dövlətin qayğısı ilə əhatə olunubdur. Avaxıl cəmaatı bizim prezidentimizə, onun komandasına bir yer, adi sakinlər kimi, sadə insanlar kimi daim minnətdardılar.
Ona görə ki, Azərbaycan hal-hazırda çalxanan dünyanın fonunda bir əminamanlıq adasıdır, bir sakitlik məkanıdır. Buna görə biz cənab prezidentə minnətdarıq. Xüsusən bu yaxınlarda cənab prezident bizim qoşu kəndimiz olan qədim misgərlər, qədim dəmirçilər obası, diyarı olan dəmirçi kəndinə gəldi. Orada çəkilən yolun açılışında, orada tikilən məscidin açılışında iştirak elədi. Və çox maraqlıdır ki, mən xüsusilə bunu vurğulamaq istəyirəm ki, bizim kəndin şimalında Yeşəqorşaqlıq ərazidə Azərbaycan Ovçuluq Cəmiyyətinin xüsusi bazası yaradılmışdır ki, burada ekzotik və heyvanlar gətirib saxlanır Avropadan, Çexiyadan, Macaristandan, Rumuniyadan və s. Marallar, kəpgərlər, sonra qarapasalar və digər ovçuluq heyvanlar orada bəslənilir. Onların sayının artırılması da dövlət qayğısı ilə hatələnmişdir. Mən kəndimizin digər məsələlərinə də toxunmaq istəyirəm. Gördüyünüz məktəb bizim məktəbimiz sayılır. Bu məktəb yerində vaxtilə 1971-ci ildə tikilmiş, Sovet illərinə xas məktəbə bənzəməyən bir tikinti vardı. O demək 2005-ci ildə qəfildən demək qısa qapanma nəticəsində məktəb yandı. Yanmış məktəbin yerində bizim dövlətimizin başçısı bizə qayğı göstərdi. Xüsusən Ölməz Ümumi Liderin adını daşıyan fond bizim üçün gördüyünüz yeni məktəb tikdi. Birinci xanımımız, vice prezidentimiz Mehriban xanım Əliyevanın qayğısı ilə gördüyünüz məktəb 2007-ci ildə tikildi və şagirdlərin istifadəsinə verildi. Məktəbdə düzdür, kənddə əhalin az olması ilə əlaqədar olaraq məktəbdə şagird kontingentinin də sayı azdır. Lakin buna baxmayaraq bizim məktəbimizdə hər il 2-3 nəfər, təxminən 4-5 nəfər məktəbi bitirən uşaq olur. Onların da 50-60%, 2-3 nəfər hər il mütəmadi olaraq alim məktəbə qəbul olunurlar. Və biz bu işlərimizi yenə davam etdirəcəyik. Siz də bizim kəndimizə xoş gəlmişsiniz. Bizim bu dağlar diyarında yerləşən kənd cəmaatini ya da sadəcə görə kənd əhalisi adından təşəkkür edirəm. Kəndin bu hala düşməsində dövlətimizin xüsusi qayğısı vardır. Mən bir cümlə edəcə vurğulamaq istəyirəm ki, kənd bələdiyyəsi də öz səylərini kəndin inkişafına, onu daha da tərəqqi etməsinə yönəltmişdir. Alxas Məmmədov, Zahid Nədirov, İmran Əsədov, Şəffaflıq TV.